Güzeldi. Güzel değil. Güzeldi. Güzel değil. Təbəssümü gözəldi. Burnu yekədir. Qaşları da yoxdu, amma gözəldi. Bəli, Mona Lisa. Mona Lisa. Mona Lisa. Rakon. Tanıyıram, görmüşəm televiziyada. Mona Lisa, Leonardo da Vinci'nin əsəridir. Hal-hazırda Louvre muzeyindədir. Tanıyırsınız bu şəkildəki xanımı? Aha, Mona Lisa. Mona Lisa və ya Gioconda İtalyalı rəssam Leonardo da Vinci'nin təxminən 1503-cü ildə çəkdiyi qadın rəsmidir. İntihab dövrünə aid olan bu şəkil heç şübhəsiz ki, dünyanın ən məşhur sənət əsərlərindən biridir. Hazırda Paris'də Louvre Muzeyində saxlanılır. Mona Lisa təkcə mükəmməl bir rəsm əsəri olduğuna görə məşhurlaşmayıb. Düzdür, bu şəkil yarandığı gündən bu yana rəssamları, sənətşünasları heyrətləndirib. Amma geniş kütlə qarşısında şöhrəti yalnız 1911-ci ildə uğurlandıqdan sonra qazanıb. Polisin bütün səylərinə baxmayaraq, 3 il cinayətin üstünü açmaq mümkün olmayıb. Amma bu müddət ərzində Mona Lisa'nın şəkli və axtarışların nəticələri barədə hesabatlar, müxtəlif fərziyyələr, şayələr, qəzet və jurnalların səhifələrindən əskik olmayıb. Şəkil haqqında əfsanələr də yaranıb. Sənət əsəri 1914-cü ildə sırf təsadüf nəticəsində oğru onu satmaq istəyərkən tapılıb. O vaxtdan bəri hamının yetkililiklə şedevr kimi tanıdığı əsər reputasiya qazanıb. Siz çok güzeldi. Sen ondan geçer. Çok güzeldi. Hakem daha zor. Bəli. Ne güzel. Evvel güzel olur. Aha, sizce güzel değil mi? Hayır. Devam et, hoşuma geldi. Öz anasını çekmek istiyor. Bence güzel alınmıyor. Sizce güzeldi o? Bence yok. Ne güzel değil? Ne bileyim, hoşuma gelmiyor. Şəkildə kimin əks olunması da uzun müddət mübahisə obyekti olub. Məsələn, deyirdilər ki, bu Estedən olan Isabella-dır. Kimsə bildirirdi ki, sadəcə ideal qadın obrazıdır. Daha bir versiyaya görə qadın paltarı geyinmiş cavan oğlandı. Hətta onun Leonardo'nun özünə oxşadanlar da tapılıb. Amma geniş yayılmış ehtimalı və tarixi faktlara görə bu qadın Florensiyalı bir tacirin arvadı Del Giocondadır. Siz onun sirri nədir? Valla şimdi. Siz hiç maraqlanmamışsınız bu barədə. Xeyr. Deyirlər ki, bu qadın sirli qadındır. Sizcə niyə belə adlandırırlar? Görkəm sən üzünlü, ha. Bəs sizcə niyə bu qədər dəyərlidir bu? Yəqin ki, o vaxt sərf elədiyinə görə. Həm də iltihab dövrü bir nömrəli rəssamı o əsəri, belə deyək də, ən qiymətli əsəri sahibdir ona görə. Onunla bilən neçə ilə çəkiblər, amma sirrini bilmirəm. Kompozisiyanı çox diqqətlə araşdıran mütəxəssislər belə qərara gəliblər ki, rəssam reallığa maksimum bənzər individual portret yox, daha çox gözəllik idealı, sənət əsəri yaratmağa çalışıb. Mona Lisa cazibəli, eyni zamanda soyuqdur. Baxışları bizə yönəlsə də sanki məsafədə saxlayır. Arxa fondakı dağların sayəsində Gioconda monumental təsir bağışlayır. Baxmayaraq ki, şəklin öz ölçüləri böyük deyil, amma bu monumentallıq bizi məsafədə saxlamaqla bərabər sanki ucalığa, əl çatımıza doğru can atmağa vadar edir. Şəklin ən sirli detallarından biri Mona Lisa'nın təbəssümüdür. Bu, yüngül, demək olar ki, sezilməyən təbəssüm ən cazibədar, mükəmməl, sirli, ilahi ironiya, təhlükəli qadının əsas silahı kimi epitetlərə layiq görülüb. O qədər zəngindir ki, bunu bugünə qədər minlərlə kitablar yazılır, minlərlə əsərlər yazılır. Bunun gözəlliyi sonuçlanmır. Çünki bütün qadın gözəlliyini, bütün qadın varlığını, bütün qadın incəliklərini, qadının xas olduğu o fəlsəfi, mənəvi düşüncələr var ki, hətta ki, ona, məsələ, kişilər başa düşə bilməz. Bu gözəlliklərin hamısı Mona Lisa'nın portretində təsvir edilmişdir. Yəni, bu əsər insanı o qədər cəlb edən, o qədər insanın qəlbinə sərinlik gətirən, insanı heyran edən, insanın psixologiyasında vulkan kimi bir təkan verən, insanı geyizləndirən, insanı düşündürən, insanı həyata baxışını dəyişdirən bir əsərdir.
Hər nədirsə, fakt budur ki, hər il Louvre muzeyini 10 milyona yaxın adam ziyarət edir və bu adamların əksəriyyəti məhz bu şəkil üçün gəlib. Biletin qiyməti isə 15 avrodur, yəni təxminən bizim pulla 30 manat. 10 milyon vur 30, bərabərdir 300 milyon. Hər il 300 milyon yalnız bir muzeydə. Gözəldir. İşgüzar Mədinə, Finan və Fuad.